Salam, değerli Hüseyin TV izleyicileri, her bir dizi salamlayıram. Sizinle ben siyasi blogger Orhan Ağayev'dir. Hal-hazırda ekranlarda gördüğünüz yol Bakı-Quba yoludur, Bakı-Qusar yoludur. Yəqin ki, bu yolu hər kəs yaxşı tanıyır və bu yolun görəsən bu cür bərbad halda olması nəyə görə Azər yolu narahat eləmir? Axı, bura siz milyardlarla pul ayırmışsınız. Bəs nə oldu? 30 il bu yol sınmayacaqdı, dağılmayacaqdı. Üstündən 7-8 il keçməmiş bu yol bərbad bir hala düşdü. Ha? Bəs sual edirəm İlham Əliyev sənə. Bu yolun ayrılmasında, bu yola bu qədər pullar xərclənilməsində sən Ziya Məmmədova bu qədər vəsait verdin. Bəs nəyə görə bilimləri bu Bakı-Quba yolu bu vəziyyətdədir, bu haldadır, bu abırsız gündədir. İnsanlar şikayət edirlər bizə ki, xahiş edirik ki, bu yolu çəkirik, paylaşın və bildirin ki, ölkə dağılır. İnsanlar, sürücülər bu yolda gedə bilmirlər, maşınlarını dağıdırlar. Bəs nə oldu İlham Əliyev, budur mu sənin inkişaf nağılların? Təbii ki, bu sənin bu inkişaf nağıllarını heç kim inanmır. Ona görə də bizim izləyicilər bizə bax belə bir materialları göndərirlər. Bizim də borcumuz budur ki, həmən bu materiallara şərh verək və sənin kimi dırnaq içində ölkə başçısına təqdim eləyək ki, sən deyirsən ki, Azərbaycan inkişaf eləyir. Budur mu Azərbaycanın inkişaf eləməyi? Siz yola baxın, ay millət. Yola baxın ki, görün bizim insanlar hansı əziyyətlə, hansı min bir əziyyətlə maşın alırlar özlərinə və əgər kimisə xəstəsi varsa, rayona gedirsə, bax bu yollardan keçib öz maşınlarını dağıdırlar. Bizim taksi sürücülərimiz var, hansı ki ailələrinə pul qazanırlar. Onlar hər gün bəlkə bu yolu 3 dəfə, 4 dəfə gedirlər. Çünki ailələri ac qalmasın. Onların maşınları bu yolda dağılır. Onlar qazandıqları pulları maşınları təmirinə xərcləyirlər. İlham Əliyev isə utanmaz utanmaz bu nağıllardan danışır ki, biz inkişaf eləmişik, Azərbaycanın yolları Avropa standartlarına cavab verir. Heç bu yolda A hərfi belə yoxdur. Nə Avropa standartları? Bu biabırçılıqdır. Azər yolun həqiqətən də Azərbaycan xalqından milyardlar uğurlamasına bilavasitə sübutdur, dəlildir. Siz nə qədər bu xalqın haqqına girəcəksiniz, nə qədər bu xalqdan uğurlayacaqsınız? Nə oldu? Bəs 30 ilə davamlı idi bu yol, 20 ilə davamlı idi yol. Necə olur 6-7 ilə, belə deyin 8 ilə dağıldı bu yol? Utanmırsınız mı bu xalqı aldatmaqdan? Bezmədiniz mi bu xalqa yalan danışmaqdan? Nə qədər olar? Bu qədər həyasızlıq elədiniz. Bu yollara bu qədər sərmayələr tökdürdünüz. Bəs bu yollarda nəyə görə inkişaf yoxdur? Nəyə görə baxılmır? Hanı bu, deməli, Dəvəçinin icra başçısı, Xaçmazın icra başçısı, hanı Qubanın icra başçısı? Ha? Bəs bunlar hara baxırlar? Bunların da başları, belə deyək də, kim onlarda işləyirsə, süpürgəçilərin pullarına qarışıb, onların kartlarını əllərindən alırlar, mənimsəyirlər və Azərbaycan xalqını aşağılayırlar. Baxın, ay camaat, görün bizim hələ yollarımız bu gündədir. Görün de bizim evlərimiz nə gündədir. Baxın, baxın ki, bir nəticə çıxardasınız. Baxın və 19 mart mitinginə hazır olun. Bu yol beləcə olmalı deyil. Burada insanlar yol gedirlər. Hər bir qəza baş verə bilər burada. Bura avtobandır, yəni trassdır bura. Olmaz belə yaşamaq. Bu ölkə başçısı dırnaq içində İlham Əliyevin bu videonu aparın qarşısına qoyun. Deyin, bax sənin təriflədiyin yol bu gündədir. İlham Əliyev. İndi çıx insanlara izah elə ginən ki, nəyə görə bu yol beləsinə bərbad vəziyyətdədir. Heç olmasa arada bir İlham Əliyev utanmağı bacar. Utanmağı bacar ki, sənin xalqın bu yoldan istifadə edir. Amma milyardlar xərcləmisən bura, güya. Amma o milyardlar
sənin cibinə axıb. Sənin ailənin cibinə axıb. Ziya Məmmədovun cibinə axıb. Bəyənin, paylaşın, Hüseyin TV kanalına abunə olun.